salamlaşmalıyam. Yoxladın var səs? Salam, blok sayağı yenidən nəhayət ki efirdədir. Bu günümüzü Ayxan Tağzadənə keçirdəcəyim. Mən elə gəlir ki, bir çoxları Ayxan Tağzadən tanıyır. Çünki o bizim uğurlu taekvondoçularımızdandır. Salam ver. Ayxan Tağızadənin məşqi Heydər Əliyev mərkəzinin yanındadır. Taekvondoçularımız səhər məşq edirlər orada saat 10-da. Saat 10-a qalıb 15 dəqiqə. Biz indi yollanırıq ora. Görək onlar nə edəcəklər. Ayxan mənə dönənlər deyir ki, deyir, məşqimi çəkəcəksiniz, deyirəm, hə, deyir, ilk 15 dəqiqəsini deyir, çək. Çünki deyir, 15 dəqiqədən sonra deyir, mən sanacaq. Bilməsinlər, deyir, belə zəifəm əslində. İdmançılarımız uzun müddətdir məşq eləmirlər, əslində çox normal bir şeydir, mənə çox narahatdır. Bu neçə olsa ştativ var altında? Aa, qoya bilərik. Yoxsa əlimdə belə tutmuşam kameranı. Gəlir yatıram, gecəm xeyirə qalsın. Mənə gəl, blok sayağından sonra hamı elə biləcək ki, mən bütün günü 7-24 meyxanaya qulaq asıram. Yoruldular uşaqlar. Ayxan yoxdur. Ayxan orada məşq edir, sən burada. Neyim Ayxanla birlikdə məşq edir? Əllərimizi süpürtdüyək. Gedək. Gedirik, avtomobilimizi saxlayırıq Taekwondo Federasiyasının qarşısında. Oradan da gedəcək Ayxan Gilə. Çalışacaq Ayxan Gilin evini çəkək, sizə göstərək Ayxan harada qalır. Bu Ayxan maşını TS-555. Qarşılayın, ulduz gəlir. Bagajımı çəkməyəsin, yaxşı. Nə var bagajımda? Bagajı açıram. Sən dedin, niyə çəkəcəm mən? Sumka. Açıq baxaq da, niyə baxmırıq? Yox, yaxşı. Niyə? Bir əşi bir ulaq. Çalın, qayç olmaz üstünüzdə. Durmaq, abi. Arxa maşını neçə almışsan? 60 min. Gərmələrin var? Var. Bəxilə 20 manat gərmə gəlmiş sən. 2 gün əvvəl gəl, elə düşmüşəm, bilməm nəyə düşmüşəm. Sizsiz qayda pozursan, Ayxan? Yox. Ayxan, bax, bu nədir, bu nədir? Bax, bunu bir dəyə çəkim də, baxın. Bu bilirsiniz də nədir? İçimiz birləşmiş istəyəsən, yaxşı, dostum gəlir indi. Əlidən danış, Əli kimdir, təqdim edəyək Əli. Əli mənim uşaqlıq dostumdur, idmandan. Haradasa 10 ildən çoxdur dostumdur. Bir yerdə məşq eləmişim, hər gün bir yerdə məşq etmiş eləmişim. İndi də hələ də dostumdur. Baxın, gecən harada qalmışsan? Kimin evində? Ayxan mənə dedi ki, evdə qalmayacam. Düzdür. Buradakı ev, indi getdiyimiz ev. Prezidentin mənə verdiyi evdir. Orada qaldım bu gün. Yəni, mənim evim orada. Yasamaldakı evdə dədə-baba evimizdə. Əslində orada qalıram, burada çox qalmıram. Baxın, harada qalır Ayxan. Əslin bazarın yanı. Neçənci mərtəbədə, Ayxan. Necə istəyir yüksəkliyidə olmaq, Ayxan? Allah. Səkiliş deyil müdür? Hamısı burada deyil, amma. Xeyirli olsun, evin. Xeyirli olsun. Xeyirli olsun. Xeyirli olsun. Xeyirli olsun. Deməli, gedirik buzovnaya, Ayxan arxamda görünür. Orada çox cool skuterlər var və onu bu günləri Ayxan bizə sürməyə öyrədəcək. Çünki Ayxan skuter sürməyi bacarır. Ayxan, sür də! Mən sürə bilmirəm, qorxuram.
Arada, çox arada, çox arada. Evdə məşq eləyirəm, çox arada. Hər gün yox. Ev balacadır, evdə çox sağ ol. Evdə çox məşq eləmək olmur. İndi amma başlamışsınız da? İndi başlamışıq, hər səhər başlamışıq. O da yenə çöldə məşq eləyirəm, hələ ki. Səncə indi formanı bərpa eləmişsən? Yox. Çünki çəkim də yerimdə deyil, kökəlmişəm. Keçən Antalya'daydın. Keçən il? Keçən il? Keçən il idi. Hə, sən də oradaydın. Belə mən çox uzaq başı, nə bilim, Qubaya gedə bilərəm, Nabrayana gedə bilərəm. Karakter olmasaydı, bu il gedəcəkdim. Keçən il əslində Antalya'ya getməmişdən var. Dostum var Elvin. Ondan getməliydi Ibiza'ya. Ümumiyyətlə, kluba gedirsən, yəni xaricdə olsun, burada olsun. Çox az, valla çox az. Obşu həyatıma hesablasam, 4 dəfə gedərəm, iyi getmələ. Getmirik nədir? Düşür əlimizə gedək. Pulumuz yoxdur, pulumuz yoxdur. İtiraz pulumuzu vermir. Yox, doğrudan çox maraqlıdır, çünki pandemiya baxdı. Verir, haradasa gec də versə verir. Təzəyə çalmışıq, haradasa ki, bir həftə olar almışıq. Salam. Artıq jiletlərimizi geyinmişik, indi gedəcək skuter sürmək. Böyük ehtimalla orada heç bir danışıq və sərə olmayacaq, çünki qolpanla çəkiliş eləyirik. Hə, salamdır. O, soyuqdur! Sağ ol. Sağ ol nədir? Çox sağ ol. Sağ ol nədir? Çəkir bu. Çimərli ərazisində ailə üzvləri istisna olmaqla ən azı 2 metr sosial məsafənin saxlanılması tələb olunur. Çox partilərində zatlı şey valibolla məşğul olur. Əxən, sən futbol oynayırsan da? Hər axşam? Olsa hər axşam. Futbolçu oynamağı qorxarsan, Ayxan? Bir dənə söz deyim. Bir dənə söz. Pis oldum ama. Yıxsaq futbolçuları. Hayır. Sen de öz komandadan yıxsan. Ama onlarla şeyde futbolda direşirəm. Ama onlarla mənə taykoda direşirəm. Futbolçuları meydan axırsan. Sen Qarabağın parkçı. Valla neyse. Here we go say. Techno arabesk for trap. Pepsi kanımda yine çalıyor. Bu zona da yerləşən buzbarın rəhbərliyinə təşəkkür edirik bizə bu cür şərait yaratdığı üçün. Siz də bizim kimi doya-doya istirahat etmək istəyirsinizsə, bura gələ bilərsiniz. Qué bonita, mamacita. Hazırsan? Nə? Skuter, aha. Beləşmə. Beləşmə. Oradan bir dənə çorna delfina mahnısını qoyarsan da zəhmət olmaz. Поезд по Оренбургам, фонтанчик с черным дельфином и в жизни. Bu burada qaldı. Ha, bu burada. Biz buradan deyə bilərik də ki, gedirik. Ki oynadım. Tam parçılıq eləmək. Almır. Canım getdik. Sağ olun, çox sağ olun. Bugünkü yerlişimiz bu qədər.
Yaxşıdır belə. Elə olmuş. Biz bugünkü günü və bugünkü bloqumuzu yekunlaşdırırıq. Ümid edirik ki, sizin də çox xoşunuza gəldi. Bloqlar çəkməyə davam edəcək və idmançılarımızı sizə daha yaxından olduğu kimi təqdim etməyə çalışacaq. Hələ. Sağ olun. Axan sağollaşdıq. Sağ olun, çox çıxdı.